Şirvan Milli Parkı ve Lənkəran Peşe Liseyi ile birlikte Ümumili Lider Heydər Əliyevin 100 illik yubileyi ve 1 April Beynəlxalq Quşlar Günü ile alaqadar Şirvan Milli Parkında Təbiəti Qoruyaq adlı ekoloji tədbir həyata keçirilib. Şirvan Milli Parkının əməkdaşları, Lənkəran Peşe Liseyindən gələn nümayəndə heyəti Milli Park haqqında məlumatlar vermiş, liseydə hazırlanan quş yuvaları Şirvan Milli Parkının ərazisində quraşdırılmış, liseydə hazırlanan marifləndirici banner Şirvan Milli Parkında vurulmuşdur. Tədbirdə Salyan rayon Şəkərli kənd ümumi orta məktəbin şagirdləri də iştirak ediblər. Cəmilə Nəsirqızı, Səmir Şahlaroğlu, İlkiz Abdurrahmanov, Dünya TV.